Qubanın ucqar yaşayış massivlərindən olan Yerfi kəndində şəhidlərin xatirəsini əbədləşdirmək məqsədi ilə bulaq kompleksi inşa edilib. Abidə üzərində ölkəmizin ərazi bütövlüyü uğrunda gedən mübarizə zamanı şəhid olan 10 nəfər kənd sakininin büstü qoyulub. Onlardan 6 nəfər 1-ci Qarabağ, 2 nəfər 20 yanvar, 2 nəfər isə vətən müharibəsi zamanı şəhadətə yüksəlib. Abidə kompleksinin tikintisini yüksək qiymətləndirən şəhid valideynləri bu nümunəvi addımdan çox qürurlandıqlarını bildirdilər. Onlar hesab edir ki, bu təşəbbüs canını vətənə fəda edən qəhrəmanlara göstərilən böyük dəyərdir. Bu kompleksdə 10 şəhidin şəkli buradadır. Bu o deməkdir ki, bu kəndə gələn, gedən sakinlər hamısı görəcək ki, uzqar kənd də olsa, bizim kəndin sakinləri də vətən uğrunda döyüşüb, vətən uğrunda canından keçib. Onları heç kim unutmayır, bundan sonra da unutmayacaq. Mənim üçün bu kompleks o deməkdir ki, şəhidlər yaşayır, yaşayacaqdır. Heç vaxt yaddan çıxmayacaq. Təsəlli tapıram. Düzdür, nəvəm şəhid olsa da, müqəddəs bir əmal oğlanda şəhid oldu, yetdi torpaqlarımıza azad olması uğrunda. Bütün şəhidlərə Allah rəhmət eləsin. Qazilərə Allah can sağlığı versin, təzliklə sağalmalarını arz edir. Bir yadigar kimi, bir hədiyə kimi, heç olmasa belə şeylərini biz təsəlli tapırıq. Yerfi kənd sakinləri isə qeyd etdi ki, şəhidlərimizin əziz xatirəsinə ucaldılan abidə həm də gənc nəslin vətənpərvər ruhda böyüməsində müstəsna rola malikdir. Vətənpərvərliyi mən də bir müəllim kimi çox vaxt şeirlərlə, hekayələrlə, müxtəlif bədii əsərlərlə şagirdlərə izah eləmişəm. Amma şəhidlərimiz öz əməlləri ilə vətənpərvərliyin nümunəsini göstərdilər. Şübhəsiz ki, hər bir gənc üçün hərbiyə gidən, hərbidən qayıdan, eləcə də məktəblilər və kənd cəmaatımız üçün onların əməlləri vətənpərvərliyin gözəl nümunəsidir. Şübhəsiz ki, bunların hamısının gənclərin tərbiyəsində böyük əhəmiyyəti olacaq. Bulaq kompleksinin açılış mərasimində çıxış edənlər bildirdi ki, Müzəffər Ali Başkomandan və Şanlı Ordumuz tarixi qələbə ilə Azərbaycan tarixində yeni səhifə açdılar. 44 günlük vətən müharibəsində əldə olunan qələbə bizim qürur mənbəyimiz, şərəfli tariximizdir. Qeyd olundu ki, ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olan hərbiçilərimizin xatirəsi daima yaddaşlarda qalacaq. Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə aparılan hərbi əməliyyatlarda ordumuz bir daha dünyaya qüdrətini sübut etdi. Şəhidlərimizin qanı yerdə qalmadı. Mərasimdə məktəblilərin ifasında vətənpərvərliyə, qəhrəmanlığa həsr edilən şeirlər səsləndirildi. Sonda abidə kompleksi sakinlər tərəfindən ziyarət olundu və şəhidlərin büstü önünə güllər düzüldü.